Bir daha hoş göreceğiz zəhmətlərimiz. Sayın Gülbəniz xanım, gördüyünüz bu əsərlərin haqqında heç rəhmətlik Sona xanım danışırdı ya danışmırdı? Bəli, Sonu xanım danışırdı. O demək bunların həmin o opera çəkiləndə Qoşa Qala qapısı qarşısında çəkilibdi. Evet. O diyor ki, o qədər əzəmətli idi ki, inanın ki, diyor ki, xalq elə bilir ki, doğrudan da dirdim mən ölüm aparırlar. Özü o filmdə, o bəzi sujetlərində o görünür o hisslər. O qədər canlı yaradırdı. Çox mənə danışırdı o qastrol səfərlərindən, xarici ölkələri də o vaxtı bütün demək olar ki, bir çox Avropa ölkələrində o konsertlər vermişdi, qastrol səfərlərində olmuşdu və o vaxtı keçmiş Sovetlər İttifaqı adından iştirak eləmişdi Sona xanım. Və o təəssüratlarını deyərdi. Bütün müğənnilər Şövkət xanım haqqında, Habil müəllim haqqında, bütün tanınmış Azərbaycan müğənniləri haqqında, sənətkar Rübabə xanım haqqında. Hamısı haqqında o mənə danışardı. Hamısından məlumatım var idi mən. O qastrol səfərləri haqqında eşitmişdim ondan çox. Sonra Bülbül'le deyirdi ki, çox məsəl üçün deyirdi, onunla səhnədə bir tərəf müqabili olanda deyir, özümü çox rahat hiss edirdim. Çünki deyir, gözəl dahi sənətkar idi deyir. Onun səsi deyir, onun səsindən deyir, mənim səsim deyir, çox rahat onunla deyir, ağrı yox anam, özümü çox rahat hiss edirdim deyir. Çünki bizim səs diapazonumuz çox uyğun idi bir-birinə. Çox. Özünün dərs oxuması, musiqi dərs oxuması haqqında xatirələrindən danışırdı o Bəli, o haqqda. təhsil alıbdı. Özü neçə il konservatoriyanın professoru olubdu. Musiqi təhsil alıbdı. Sonra konservatoriyada professor olub. Onun özünün neçə dənə Azərbaycanda yetişdirmələri olubdu. Ancaq sonra Sovetlər dağılandan sonra o bilirsiniz də biraz sənətə də fikir verilmədi. O dedi, özü görürsünüz orada deyir ki, mənim tələbələrim var idi. Sonra dağıldılar. Dağıldı, bəli. Bəli, o gəldi bura. Ancaq burada mən eşitdiyimə görə o nəvəsi Lala var. Və Lala'ya öz sənətini öyrədi bu. Ancaq Lala bugünə qədər utanır, o səhnəyə çıxmır. Amma Lala gözəl rəssamdır və Kaliforniyada Long Beach Universitetində səhv eləmirəmsə rəssamlığı qurtardı bu yaxın günlərdə. Məni də dəvət eləmişdim, müəyyən səbəbdən iştirak eləyə bilmədim onun demək ki, ali məktəbi bitirməsi münasibətilə tədbirdə. Amma Lala da çox istedadlı qızdır, yəni görünür ki, nəsildən gəlmə bir şeydir. Bəli. Lala xanımın web saytı var, ona baxırdıq biz Bəli. əsərləri. Çox mühtəşəm, çox gözəl əsərləri vardı. Həm klassik, həm demək özünün çəkdiyi, həm kopyalədikləri çox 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 gözəl bir. Bəli, İnşallah ondan da eşidəcəyik bir zaman. Azərbaycan. biz Lala xanımı istəyirik ki, biz qoymuşuq cəmiyyətimizin eksport borduna, demək onun istəyirik ki, Azərbaycanda o Azərbaycan qadınları haqqında saytlara baxanlar Lala xanımın işlərini orada görsünlər. Bəli. Bəli, çox çox bizim üçün sevindiricidir və eyni zamanda siz bilirsiniz, hər 3 aydan biz Azərbaycan qadınlarının səsi adında bir buraxılış hazırlayırıq, internetdə yayırıq. Bəs çox vaxtı da biz Lala'nın hər dəfə bir əsərini orada nümayiş elətdiririk. Ora buyuruq ki, qoy cəmaat onu tanısın. Çünki çox, bilirsiniz, nənəsi kimi çox sadədir. Özünü belə qabağa çəkmək, başqalarına göstərmək, eləmək belə şeyləri yoxdur. Çox, olduqca sadə ailədirlər. Və Əhməd müəllim, mən bir şey deyim sizə. Buyurun. Mənim üçün çox maraqlı bir şeydir. Yəni bütün demək olar ki, ailələrə örnək olacaq bir şeydir. Onun həyat yoldaşı Kamal müəllim. Bəli. İnanın ki, Kamal müəllim demək 41-ci ildən 44-cü ilə qədər Böyük Vətən müharibəsində iştirak edibdir. Yaralanıb qayıdıb geri. Demək o qədər bu adam gözəl insandır ki, demək son ana qədər Sona xanımın yanında oldu. İnanın ki, bunlar bir boş qapdan yemək yiyərdilər. O qədər bunlar səmimiydilər ki, bunları sanki iki dənə göyərçinə bənzətsəydim, mən yanılmazdım. Yəni bunlar bir-biri ilə nəfəs alırdılar. İnanın ki, demək bunların maşınında Kamal müəllim, maşın sürəndə onun maşınında daimi Sona xanımın musiqisi olardı. Öz səsinə qulaq asırdı. Bəli, Sonra onun xanım dərs oxuduğu zaman danışıqlarda yəni biz eşitdim bu son günlərdə ki hətta o əvvəl-əvvəllərdə öz ailəsi, qardaşları biraz qısqanırmışlar, istəmirmişlər bu xanımda olsun. Bəli, O o məndə xatirəni danışasın. Bəli, o məndə müsahibəsində var. Məndə durur onun o müsahibəsi. O deyir ki, mən ilk dəfə deyir məni Azərbaycan televiziyasında deyir çağırdılar. Mənim səsimi verdilər. O vaxt bütün çəkilişlər canlı gedirdi. Bilirsiniz, o vaxt çox çətin idi lentlərə köçürüb gələcək nəsillərə saxlamaq. O deyir ki, mənim qardaşlarım da, onlar da bilirsiniz Bakıda yaşayırdılar. Bu deyə səhv eləmirəmsə, bunlar İçəri şəhər tərəfdə yaşayırdılar da. Bu əsl Bakılı
ailə idilər. Bəli. Onlar biraz da məsəl üçün o dövrdə qadınların səhnəyə çıxması bilirsiniz çox çətin idi. Bəli. Deyir ki, bir günlər deyir, qardaşım evdən işdən evə gəlir və oturur anam onun üçün xamraşı pişirmişdi. Qardaşım da oturub xamraşı yermiş. Yani birden deyir radyonu açır ki görsün ne var. Bir radyonu açanda deyir ki okuyor Suna Aslanova. Kardeşim deyir mənim səsimə işləndə deyir narahat olur ki necə olub ki sonra gelip televizyona çıxıb da deyir. Boş qabı götürüb deyir çırpmışdı divara deyir. Anam deyirdi ki haber göndermişti ardımca ki Sonuya deyin ki hələ evə gəlməsin. Bu biraz bunun hirsini soyudaq sonra gəlsin. Çünkü divarlardan bir de bütün geldim gördüm ki hamraşı asarlanır diyor kardeşim. Biz de evveler mani olurmuşlar, Bəli. istememişler de. Dirmemişler belki başka senede gitsinler. Ancak sonra ele bütün hamı deyip ki bu güzel sesi var, bunu niye Ayzi Bey'in hamı, niye koymuşsunuz? Sonra da ki bunu aparanda rahmetli Üzeyir Hacı Bey bunu görende diyor ki mutlak bu adam okumalıdır, bu sahneye gelmelidir. Ve ondan sonra onu bir neçen, sonra hanım özde sefelenmesi 13-14 filmde de çekilipti. Bəli. Gün keçdi, o kızı tapın ve diğer çoklu filmlerde çekildi. Bəli. Ve nihayet aile tarafından da çok desteklenmiştir bu Çok sonra inanın kabul olunmuştur. demek Sona Hanım 2 yıl önce demek yıxıldı. Demek çok ağır vaziyette hastaneye kaldırıldı ve biz oradaydık. İnanın ki bunun oğlu Rıfat, Cahangir, gelinleri Naira, o biri gelini, neveleri, hamısı bunun yanındaydılar. Demek bunun çarpayısının yanından uzak olmadılar. Kemal Müəllim çok bilirsiniz cürəfəcə bədəncə çox zəif adamdır. Amma inanın ki, o ağır gündə Sona xanıma o qədər bu həyat oldu ki. Mən həmişə deyirəm ki, Kemal müəllim, siz bütün yeni ailə quranlara da 61 illik ömür gül yoldaşı olublar. Və bu 61 ildə Sona xanım deyir ki, hələ bir dəfə də olsun inciməmiş bir-birimizdən. Görün nə qədər gözəl bir ailə idilər. Çok da güzel evlatlar terbiye edildi. Çok güzel oğlanları, çok medeni oğlanlardı. Çok analarıyla fəxr ediyorlar. Ama hiç vaxt, hele bugüne kadar hiçbir yere zeng gelip anaları hakkında mesela için ona ya ad verilsin ya mesela için onun hakkında televizyon bir veriliş çekilsin. Hiç vaxt müraciət edemedim. Çok yani ancak ben mesela için Azerbaycan gazetelerinde onun hakkında yazdım. Ona Xalq Artisti verilmesi için dəfələrlə bilirsin, Müraciət elədiniz bəli. müraciət elədim. Mədəniyyət Naziri mənə 2008-ci ildə məktub göndərdi ki, bu məsələyə baxılır və üstündən 4 il keçməsinə baxmayaraq verilmədi. Və mən elə gəlir ki, bəlkə də onun elə yandırılmasının səbəbi biraz mənim üçün müəmmalı oldu. O necə yani yandırılması? Yani vəsiyyətində deyibdi ki, mən yandırın qəbir yox, yandırın külüm atın o suya, o okyanusa, o okyana. Elə mi? Bilirsiniz, Əhməd müəllim, mən də o fikirdəyəm. Bəli. Məsələn, çünki bir hadisə mənim üçün də olsa, sağlam orqanlarıma ehtiyacı olanlara versinlər. Amma ki, Səna xanım kimi sənətkar bir adamın, əlbəttə ki, Azərbaycanda yeri fəxri xiyabanı. Siz bilirsiniz bunu. Bəli. O mənə elə gəlir ki, siz də bilirsiniz ki, Amerikada, məsəl üçün bir cəsədi Azərbaycana ya bir başqa ölkəyə aparmaq çox böyük xərc tələb eləyir ki, və bunun ailəsinin də o qədər xərci yoxdur. Və yaxud da burada dəfn elənməsinin özü də böyük xərc tələb eləyir. Siz bunu da bilirsiniz. Və mənə elə gəlir ki, o heç vaxt ölümdən haqqında düşünməzdi, amma heç vaxt istəməzdi də ki, kiməsə əziyyət olsun, bilirsiniz. Ben. Bəlkə də ona görə o, məsəl üçün, bu vəsiyyət elədi, bu niyyət elədi. Belki de ama bilirsiniz ne de o mənə müsahibəsində demişdi ki dedim ki Sona xanım Azərbaycana gitmək istəyərdiniz mi? Birisi deyirdi burnumun ucu göynüyor Azərbaycana. Onların Kürşah'a da vaxtıyla bağları olmuşdu. Yani Xəzərin Ha, onu sahillerinde. bir danışasız o bağa getmek hatırası. Çünkü siz onunla da bir onun hakkında bir yazınız vardı. Olaylarda, gurbette öten ömür, vətəndən uzaklarda gözünü vətənə tikən bir sənətkar yaşayır. Çox yazım var mənim. Olaylar qəzetində çıxdı, Azərbaycan qəzetində çıxdı. Bir neçə qəzetdə onun haqqında mən Bakıda yazılar verdim. Bəli.
O çox istəyirdi. Bir dəfə dedim ki, Siz danışa danışa, mən onu deyim, siz danışa danışa o şəkillərdən də biz yayacağıq, sizin qoy. göndərdiyiniz. Hatta Buyurun. dedim ki, mən sizi görmürəm. Ekranda sizi Ha, görmürəm. buyurun, buyurun. Səsimizi eşitsiniz. Çünkü Çox. mən ona dedim ki, Samana xanım, əgər Azərbaycana getseydiniz, haralara giderdiniz? Ne görmək istərdiniz? Kiminle görüşmək istərdiniz? Buyurun. Dedi ki, bilirsiniz, birinci dedi ki, Azərbaycana getseydim, Filarmoniya giderdim. Çünkü dedi, orada mənim çoxlu çıxışlarım olubdu. Orada dedi, mənə qucaq dolusu güllər bağışlayardılar, deyir. O günleri deyirdi, hatırlamaq istəyirəm. İkinci dedi ki, o yaşadığım yerleri gezmek isterdim. Bakıda, ben Azerbaycan'dayım umumiyetle. Yani. Sonra üçüncü arzum dedi ki, çok isterdim ki Bakı'da, Pirşağı'da dedi, Xəzər sahilinde ocak kalayıp Xəzər'e bakmak. Ha. Herhalde o bilirsiniz, herkes öz yaşadığı ve büyüdüğü yeri heç vaxt yadından çıxartmıyor. Özellikle Sona Hanım herhalde Çok Azerbaycan'ın beğendim. tanınmış bir önemli bir sənətkarı olarak özü de bilir ki onu elə, yeri oraydı, Azerbaycan idi. Təəssüflə belə oldu. Ama yine de ben eminim ki bütün ne kadar Azerbaycanlılar Azerbaycan'ın filmlerini, musiqilerini eşidiblər, sonra hanımların ürəyindədir. Bizim hamımızın ürəyimizdədir. O O bilirsiniz, mən bu məsələni qaldıranda o vaxt Mədəniyyət Nazirliyindən mənə məktub gəldi və məktubun kopyasını çıxardıb, sürətini çıxardıb sonra xanıma göndərdim. Düzdür, baxdı, çox sevindi ki, mənim demək mənim haqqında düşünürlər. Ancaq dedi ki, dedi mənə bir söz, dedi ki, canım, mən həmişə ona sonan mənim deyərdim. Dedi, canım, o da mənə deyərdi, canım mənim. Dedi, canım mənim. Mən dedi, xalq sevir, dedi. Onsuz da mən de, hər gün dedi, həmişə Bakıya zəng eləyəndə, mənə dostlar deyir ki, Sonişka, bugün sənin səsini eşitdik. Bir o mənə özü, onlar Sonişka deyərdilər ona, Evet. Ruslardan o zamandan qalma. Deyərdi ki, o mənə çox ləzzət eləyir ki, demək mən hələ varam, mən yaşayıram, mən xalqın yaddaşında qalmışam. Ve siz çox istəyirdi, məsəl üçün, ehtiyacı var idi ki, məsəl üçün, onu gəlsinlər, görsünlər, məsəl üçün, adını alsınlar. Biz elə hey tədbir istəyirdik ki, ona bir günləri bilirsiniz, istədik ki, getdik çəkiliş eləyək onun üçün. O dəmdə ona dava vermişdilər, dərman vermişdilər. O dərmanın təsirindən, demək, ha çalışdıq ki, 30 duraq onu, bütün xatirələrini yazaq. İki dəfə biz bu hərəkəti eləmək istədik, iki dəfə bunu çəkmək istədik, mümkün olmadı. Amma yenə də deyirəm, məndə onun çoxlu müəyyən ev şəraitində mi, qonaqlıq şəraitində mi videoları var, şəkilləri var. Və yəqin ki, mən Kamal müəllimdən xahiş eləyəcəyəm, onun haqqında olan bütün sənədlərin kopyalarını mütləq Günas TV-yə sizə də versin, sizin arxivinizdə də olsun. Çünkü belə bir dahi bir adamın sənədləri. sevinirsin. Bəli, ya bir muzeydə bir yerdə onun sənədləri saxlanaydı. Çox mənə bir dənə çox gözəl hədiyyə verib. Özünün vaxtı ilə Azərbaycan səhnəsində giydiyi bir paltarını mənə hədiyyə veribdi. O hədiyyə mənim üçün çox əzizdir, saxlayıram onu. Evet. Və bir də demək 2004-cü ildə mən ailə quranda Sona xanım, inanın ki, demək mənim bütün hər millətdən qonaqlarımız var idi də. İranda var idi, Türk də var idi. Fransız da var idi, Amerikalı da var idi. Sonra hanım orada ifa elədi, mahnı oxudu. Çox ürək sözlərini dedi, mahnı oxudu. Çox gözəl oxudu ya. İnanın ki, hamı təəccüb elədi ki, bu yaşda qadın 2004-cü il idi də. Evet. Bu səsdə, opera səsinə. Həm Azərbaycanca oxudu, həm də bir ingiliscə də oxudu hələ onlar üçün. Evet. Ki bu, onlar da başa düşsünlər. Biz o sonralar mənə hər görənlər deyirlər ki, bu xanım necə gözəl səsi var. Biz isə həmişə onu deyərdim. Bəli, indi mən ondan bir dənə müsahibə götürmüşdüm bu 2008-ci ildə Əhməd müəllim. Məndə kompüterdə var. Əgər vaxtınız olsa ondan da verərdim, baxardım. Bilmem yani texniki baxımdan göndərə göstərə biləcək, ama olursa çok yaxşı. Bu arada onu imtahan eləmək üçün həm de bir özünün Bəli. yani Sona Hanım'dan bir mahnı eşidək. Bəli. Arya, Biz bəli, ayıqlayaq buyurun. ki, bəli, göstərir ya yox. Bəli.